Gəlin indi birlikdə bəli. Təməl daşını qoyaq. Hə. Artıq gündür. Bəli. Böyük qayıdış bu gün başlayır inşallah. Zəngilan rayonunun Ağalı kəndində Ağlı kənd layihəsinin təməl daşı Azərbaycan Respublikası Prezidenti İlham Əliyev tərəfindən qoyulmuşdur. Qarabağ Azərbaycandır. Həmən bu yazı dadı. Və indi biz Allah rahmet eylesin. Hayırlı uğurlu olsun. Amin. Sağ ol. Burada da abidə çalılacaq. Mənə prezident gəlməyən insanlar da bizə tapşırdılar ki, sizə təşəkkür edək. Çox sağ olun ki, bizim kəndə bu cür dəyər verin. Sağ olun, sizdən razı olsun. Məndən də salam söyləyin. Kənd hazır olanda bir də gələcək. İnşallah. İnşallah. Mütləq bizə gələcək. Hə? Ha, sən, sən Yaşattınız. 70 yaşım var, elə bir ki 15 yaşda üstüne koydunuz. O kadar zavallaştı.